Payız, senden bir ricam var. Çok tələsmə. Qoy gecisin boranlı qar. Vətənimin yad əllərdə hələ əsir torpaqları, döyüşlərdə əskəri var. Tanrı olsun onlara yar. Sən həlim ol, asta tərpən, neysan olub yağma birdən. Biraz bəslə buludlar ətəyində, üşüməsin əskərimin əli silah tətiyində. Xəsisliyət, gözəl payız, torpağıma su qatanda. Yüngül olsun əskərimin çəkmələri, zirvələrə can atanda. Dumanını ahəstə çək, naxışları nəmli payız, vətənimin nər həsrətli dağlarına. Hərarətin qüvvət versin, alnı açıq zirvələrə bayraq sancan igidlərin qollarına. Payız, səndən son ricam var. Gözü yolda olanlara igidlərdən xoş xəbərlər gətir nübar. Qoy bu payız müjdə versin mərd xalqıma, qələbədən, zəfərdən bar.